Təəssüf ki, bu dəfə də yol bəziləri üçün sözün əsl mənasında kabusa çevrilib. 3 yol nəqliyyat hadisəsində 2 nəfər ölüb, 1 nəfər isə xəsarət alıb. İmişlinin Aranlı kəndində yol qəzası qeyd alınıb. 31 yaşlı Məzahir Həsənov Vaz 2106 markalı avtomobildə idarə etməni itirib, nəticədə maşın yoldan çıxaraq kanala aşıb. Sürücü hadisə yerində dünyasını dəyişib. Bakı şəhəri Qaradağ rayonunda isə 2 yük avtomobili toqquşub. Fövqəladə Hallar Nazirliyinin xilas ediciləri hadisə yerinə cəlb olunaraq yük avtomobilində sıxılmış vəziyyətdə qalmış bir nəfərin cəsədini çıxararaq aidiyyatı üzrə təhvil veriblər. Daha bir qəza Bakının Nərimanov rayonunda olub. Hadisə Heydər Əliyev prospektində qeyd alınıb. Tofaş markalı avtomobillə Koroğlu metro stansiyası istiqamətində yüksək sürətlə hərəkət edən 43 yaşlı Valeh Məmmədov idarə etməni itirərək ikinci yola keçib və nəqliyyat vasitəsi orada dayanan Mercedes-ə çırpılıb. Hadisə nəticəsində Tofaşın sürücüsü xəsarət alaraq xəstəxanaya yerləşdirilib. Bütün faktlar araşdırılır.